Bir zaman Vüsaldan çelen görmüşük. İndi həsrətindir hey üzən məni. Biz ki ayrılığa qərar vermişik. Bəs niyə qoymursan unutum səni? Gecələr yuxuma gəlirsən gülüm. Gündüzlər xəyalın aparır məni. Sənli sənsizliyim, sənsiz günlərim elə bil dünyadan qoparır məni. Hərdən istəyirəm səni unutum. Unutmaq bu mənim əlimdə deyil. Unutdum, unutdum deyirəm ancaq mənim məhəbbətim dilimdə deyil. Sənsiz yaşamaram deyirdin mənə. Bəs necə yaşayıb, necə dözürsən? Bizə doğma olan görüş yerində indi özgəsi ilə necə gəzirsən? Səni qınamıram. Uca zirvəni qarsız yaşamağa duman öyrədir. Gülüm, mən də sənə özüm öyrəndim. Sənsiz yaşamağı zaman öyrədir.